Apple yeni modeli 6S'i böğüş bir takdimatla müşterilerine tanıttı. Her S seriyasına gelen yenilişlere alışmıştık ama bu defaki S tamamıyla farklıydı. Hakikaten farklı. Daha süratli prosesör. Apple yeni məhsulunu daha yaxşı bir prosesorla dəstəkləməyi unutmayıb. Daha əvvəlki məhsullarında istifadə etdiyi A8 prosesorunun tranzistor düzülüşü dəyişdirildi. Tranzistorlar dövrədə bir açar vəzifəsi görür. Bu sayda əvvəlki modellərə görə CPU və GPU ciddi sürət artımları göstərə bilir. Təqdimat videosunda göstərilən oyun demosunda A9 prosesorun keyfiyyəti və fərqi özünü ciddi dərəcədə göstərmişdir. Prosesor 3D touch toxuma oyunlarda yeni bir ölçü qazanır. Damlı aktiv qalan və az güc istifadə edən bir növ telefonu davamlı aktiv tutur. 3D Touch S seriyası ilə birlikdə gələn bəlkə də ən önəmli mühəndislik möcüzəsi 3D Touch. İnsan cihaz qarşılıqlı interfeysinə uzun müddətdən bəri gələn ən əhəmiyyətli yeniliş adlandırmaq olar. Ekranda simvollara basıb tutmaq yerinə sərt basaraq yerlərinin dəyişdirilməsi, meyllərinizi sərt basıb sürüşdürüb tək səfərdə silməniz, Browserinizdə bir mətni seçmək üçün sərt basaraq barmağınızı üstündə gəzdirməyiniz, şəkilləri və linkləri paylaşmaq üçün üstünə sərt basıb əlaqədar tətbiqə sürüşdürməyiniz kimi şeylər artıq mümkün hala gəlir. Həmçinin, köhnədən açıq tətbiqləri görmək üçün Home düyməsini 2 dəfə basmaq lazım olarkən, bu an ekranın küncünə biraz sərt basıb sağa çəksəniz, açıq tətbiqlərin ön üzəməsini görə bilərsiniz. Yeni bir xüsusiyyət, Live Photos. Live Photos, yəni canlı şəkillər basma reaksiyanızı görə hərəkət edə bilirlər və səs qeyd edə bilir və oynada bilir. Əslində, əməliyyat olaraq bir fərqi yoxdur. Normal foto şəkil çəkir kimi edirsiniz. Fotoqraf tətbiqindəki yuxarıdakı sarı yumru simvol Live Photo üçündür və bunu 12 megapiksel keyfiyyətində etməsi də ayrı bir gözəllik olaraq diqqətləri çəkir. Kamerada yeniləndi. 12 megapiksel EyeSight. Apple 2011-ci ildə tanıtdığı iPhone 4S-dən bu yana kamerasının megapiksel sayını ilk dəfə artıraraq iPhone 6S-ə 12 megapiksellik bir arxa kamera yerləşdirib. Apple parazitə yol açdığı üçün bu çox megapikselə qarşı idi. Ancaq firma bunu əldə etdiyini iddia edir. Daha yaxşı avtomatik fokuslandığı bildirilən yeni kamera 4K videoda çəkə bilir. Ön kamerada yenilişlər var. 5 megapikselə qədər yüksələn ön kamera flash olaraq telefon ekranı istifadə edə bilir. Apple bunun üçün ekranı normaldan 3 qata qədər daha işıqlı hala gəlbildiyini, işıqlandırmaqda istifadə olunan rəngin müddətçi işıqlandırmaya görə dəyişə bildiyini söyləyir. iPhone 6S korpusunun dözümlülük testi. Apple'ın yeni çıxardığı məhsullara təzyiq tətbiq edərək korpusunu test etmək tutanan Unbox Therapy qrupu iPhone 6S-də bu testə məruz qoyublar. Videonu izləyərək iPhone 6S-in korpusu haqqında ətraflı məlumata çata bilərsiniz. Videodan və test nəticəsindən qısaca bəhs etmək lazım olsa, iPhone 6S-in kassası üçün 7000 seriyalı alüminium istifadə edilib. Apple'ın verdiyi şərtdə korpusdakı bükülmə, açılma kimi problemlərin aradan qaldırıldığı deyilir. Videodan görüldüyü kimi iPhone 6S-in korpusu iPhone 6-nın korpusundan 2 qatından daha böyük qüvvətə dayanıqlı olması da bu iddianı dəstəkləyir. Hələ ölkəmizə gəlmədiyi üçün qiymət mövzusunda dəqiq rəqəmlər deyilməsə də təxminən 1000 manat kimi bir qiymətlə satışa təqdim edilməsi gözlənilir. Təbii ki, bu ən aşağı versiyası, yəni 16 GB-lıq olandır. Bu qiymətləndirmədə əlbəttə ölkəmizə idxal edilən malların üstünə qoyulan vergilər də təsir edici olacaq.